aslında pirlərə və ziyarətqahlıqlara olan maraq bizi də bu barədə araşdırma aparıb sizə təqdim etməyə yönəltdi. Elə bu niyyətdə yola düşüb Cənnib zonasında üz tutduq. neslər barədə çəkilişlərimizin başca səbəblərindən biri də bu tərəfdə olan ziyarətgahların xalqımız tərəfindən az ziyarət olunmasıdır. Ümumiyyətlə pirlərin ziyarətgahların təsiri barədə bir çox izah və inanclar mövcuddur. Bütün bu deyilənləri nəzərə alaraq biz də pir və ziyarətgahların necə təsir göstərdiyini elmi tarixi və mistik yönləri ilə araşdırıb sizə təqdim etməyə yönəltdik. Nəbər boyu müsəlman aləmində seyyidlər müqəddəs varlıq kimi tanınmışdır. Əhmədlə, nazərləri ziyarət qəbədir. Nam yeri sayılan ocağa çevrilmişdir. Bu ocaqlara axın axın insanlar qonaq gətiriblər. Allahın qudratı ilə müqəddəs ocaqlarda daxt bəyənlər fətax təvur məlumdur. lə ziyarətgahlardan biri də Basalın Arçivan kəndindəki Seyid Sadıq ağanın məqbarəsidir. Seyid Sadıq ağa həm əsrin ən tanınmış şeydlərindən biri olub, cəddinin möcüzələri, əlahsızlığı, səhabəti hələ sağlamında dillər əzdəsi olmuş, şəkilləri ölkəmizin hüdudlarından kənarə yarmışdır. Ey illər etiqad Allah bəndəsini yaşadan ümli bir pisdir. Sağ-içan ağır xəstəlik keçirən Seysadığa sonralar Tanrının qüdrəti ilə xəstə könüllərə şəfqət bəxş etdi. Cəddinə sığınub ocağına ənaq gətirənlər bu gün də şəfa tapırlar. Sağlığında əfsanələşən dünya malına uymayan Əli Açıq Nəzrniyazı öz şahsı mənafeyinə deyil, təqdir füqaraya xərclədən Seyyid Sadıq ağa, Əhləbeyt aşiqilərinin könlündə taxt qurdu. Bu olmaz niyyətin yaradıcı. Ağalıb ağa 11 yaşı olanda onun anası ağır xəstəlik tutub Mənzər Mənzər xanım Bu ağa da anasını çox istitmiş. Ağa götürüb o özün ikinci mərtəbədən atıb yerə. O anasının ölümü ona pis təsir eləyib və oradan atanda yerə bu hövlənib. Bəs o dəvə o vaxt indi imkan yoxmuş. Buna maacaza da olunmayıb. Sonra bu bir dəfə də gedib atası bunu özü ilə aparıb Yardımliyə bu Seidiz ağa. Ora aparanda bunu gecəyə göndərib evə. Ağanın xəstəliyi oradan başlayıb da bu gecə qalıb dərədə qorxub. Xosaxan dərəsi var bu yardımından bu adam. Qəriblər kəndinin yaxınlığında. Hə orada ağa nəsə qorxub, qorxanda onun gözündən nə bilm, qəribə şeylər görünüb. Ağa həmişə deyəndə bunlara danışardı da, bizim uşaq da olsa yamsı yadında qalın. O vaxtdan onun xəstəliyi başlayıb. Mən də gözümü açandan ağanı biraz xəstə kimi görürdüm, işləyə bilmirdi. Ailəmiz də doqquz bacı, bir qardaşdı, çətinliklə dolanırdıq. Ata həmişə deyərdi, amma hər qız olanda bir-birindən azı 6 qız oldu. Ata həmişə deyərdi, Allahdaha şükür edirdi. Məsələn, ailədə qadılar gələndə bəzi valideynlər Allahə görsən pis fikirlər söyləyərdi. Amma 6 isəmşə, ata əllərini göyə qaldırıb Allahə dua edərdi ki, mənə qız verdi. Elə bir 6 qızdan sonra bir dən qardaşım oldu. Hə bunu bütün kənddə bir toy bayram kimi qarşıladı. Həm xonça ilə ağanın evinə gəldi. Bizim də bir kası balaca bir evimiz var idi. Ona ağa xırdapara al-verlə məşğul olurdu. Davamda o qədər seydiyə ona qiymət qoyğun yox idi. Sovet dövrü idi də. Elə bir 90-cı ildən sonra ağanın hamı tanımaya başladı. Uşaq olmayan, sonra bir, biri ziyarətə gedəndə, bir uzaq səfərə gedəndə ağanın yanına gəlib xeyir dualardı. Mənim ata anam da çox çətinliklə bu uşaqları hamısını böyüttü. Qızları hamısını ailə sahibi elədi. İndi hər bütün qızların 9 qızın 9u da ailə evəşib sahibidür. Hamısı yaxşıdır. Ağanın tez tez qəbini ziyarət etməyə gəlirlər. Əbəl mən Avvelmand Bərcədə işləmişəm, Bərcədə işləmişəm, uzun müddətə, bəlkə 13, 13 il, il Bərcədə işləmişəm. Masallı rayonunda işləmişəm. Məsəl orada da işlədim müddətlər, mən heç vaxt gəlib ağaya deməmişəm ki, belədir, de, belədir, işim məhkəməyə də düşür, bizim işimiz də belə düşür həçisə yaxşı ola bilmirsən də. Bir gün pis olursan, bir də yaxşı olursan. Hətta bir dəfə <laughs> birinin cərmə yazılmışdı. Mən yazmamışdım. Məndən qabaq razı idi, yazmışdı. Bizə də sələhət vermişdək cərməni ödəmir, həm müəyyən bağlansın, o pulu ödəməyə hazır olacaqsa olsun. 75 əlbəttə bağlamağa. Bunlar çox əlləşdi, bağlamağa. Gedilər bununla bacarsa, bunun alası 300 bacara, gedilsə 300ə getdilər, ağa yətirdə, ağa düşdü maşinlər yerə. Mən dedi, bunlarla işin olmasın. Bir də kiyəla dedi. Dedim, ağa, bunların dövlətə 8 milyon borcu var. Ver işim olmasın. Heç nə demədi. İndi maşına getdi. Biz də obyekti də biz bağladıq, qonladıq. Mən də çıxıb gəldim idarəyə. İdarədə də bizdə həyətdir. Ora başqa maşinlər girmir. Ancaq bizim öz maşinlərimiz gedir. Saxladı o sənətfəryası qotau olmuşam indi evə getməyə maşını asan tapa bilmirəm. Nə qədərləşdirə özü onda da pul pul vaxtı indi deyim kim tapsa e, 5 50 min pul verənsəm olar. Bu xarici maşında hasar isə pisdir. Xarici maşındır məndə. Nə qədə vaxt aldılar? Bir həftə ərzində otaq da sütründü, təmizləndi, açar tapılmadı. Mən də axşam gəldim evə, ağadlıq oldu, səhər dedim ağanın ilə sözdə var idi. Qardaş etdiərdi ki, doğuldu və hə, dedi. sənə dedim onlarla işin olmasın. Ba, doğuldu, dedim, amma doğuzdurdun məni. Maşını məsəl itirmişəm. Bizəsə maşın 1 həftədən sonra Bakıda ona xəsas düzətləndən sonra hasarı da tapmışam. Oturdum, kreslonun altına düşür. Amma 1 həftə ərzində ortaqın süpürüblərdə, yuyublarda, təmizləyiblərdə tapılmadı, ki, tapılmadı. Təkcə o hasar düzəlib gələnlərdən sonra tapıldı kreslonun altından. Nə təbaba ocağını 37-ci ilin repressiya törəkləri söndürə bilməmişdi. Babası Mirbəşir Axının atası Seyid Rıza ağa təqiblərə məruz qalmışdı. Mirbəşir Axının dövrünün tanınmış ruhani aləmlərindən biridir. Nəcəf vilayətində təhsil almışdı. Atası Seyid Rıza ağa sağlığında hafizi Quran kimi atsan qazanmışdı. Seyid Rıza ağanın övladları arasında öz qeyr-adi dili ilə hələ uşaq çaqlarındaan ən çox diqqəti cəlb edən Seyid Sadıq ağa olub. Hələ uşaq vaxtı olanda mən özüm 1-2 dəfə onunla xırdalverəndə ondan rayonlara gedərdi. Əsasən yardımlığa gedərdi. Bir dəfə Bizim maşınımız Vilis idi. O Sovet dövründə olan birliklərdən. Nəsə xiyar, pomidor aparırdı kəndə satmaya. Vəziyyətimiz ağır idi. Birdən maşın getdi dəriyə. Mənim də xəbərim yox. Ağanın əllərini göy qaldırmayıb maşın dayanmayı bir oldu. Üzə dəriyə düşən yerdə maşın dayandı. Sonra mən düşdüm yerə, baxdım, gördüm uçurum bildərädir. Başladım ağlamağa. Uşaq edim, nardasa onda 12 yaşım olub. Və bilmirəm, əslində mən özümü orada görmüşəm. Sonra uşaq vaxtı mən quyuya düşmüşəm 5 yaşım olanda. Mən evin ikinci qız olmuşam. Ağa da məni çox istəyərmiş. Quydan düşəndə hamı deyir ki, ölüb də, ağa da yardımına gəlib alıb yerə getmişmiş. Sonra mən quydan elə çıxmışam ki, heç bir yerimdə zədə olmayıb. Bu vaxta bir kimi məqalə də çıxıbdı bu vaxta. Sonra məni gətirdilər doktora. Doktor deyir ki, bu quydan düşməyib, başımda ancaq şiş var idi. 5 yaşım var idi. Yoxur kimi yazmır. Burada bir şiş var idi. Ondan sonra heç bir şey mənə olmamışdı. Bu da elə bir bir mövzuydu. Ağanın bir ağa məni çox istəyirdi. Deyir ki, sən məni oxuşursan, sənin də bəxtin mənim kimi gözəl olacaq. 95-ci il idi, məni paraliz vurdu. Mənim bir qolum, bir qıçım paraliz idi. Dilim lal oldu. Demə 7 gün idi mən lal idim. Elə bil ki, mənim ölüm gözləyirdi də. Ağah 7-ci gün gəldi bizə. Vurdu mərim Kürəyəməd dedi, sənə heç söz olmaz. Ağah sənə şəfa verəcək. Mən həmin gecə saat 3-4 arasında yatdım, yuxuda gördüm ki, ağa meşarj götürüb, gəl mənim qıçımı kəsməyə on orada bir dəfə çağıraram ki, ağa nə olar, kəsmə də, kəsmə. Mənim dilim açılar. Ağanın cəddi çox kömək olub mənə. Nəyin ki mənə. Masallar rayonuna, bütün rayonlara ağa gəzirdi. Həminə kömək olub. Mənim bacım qızı Şərqiyə yoldaşı Hacı Kamil də ildə bir dəfə qurban e, gətirib. Qurban gətirib kəsir bizim ağanın məğbərasında. Ona görə ki kim arzı mətləb istəyir, hamısının arzı mətləbini verir ağanın cəddi. Ağa bir yandan yığdığını başqa bir yanda paylayanda Allah Taala'ya sonsuz sevgisindən ehsan edib öz müasirlərinə ilahi eşikdən dadızdırırdı. Ağanın macəraları, kəskin sözləri, qısa kələmləri sanki ilahi bir xəbərdarlıq idi. Bu sözlər gülüş doğursa da Sancı ağa cəmiyyət arasında günahkar bəndələri Allahın qəzəbindən acıd etməyə çalışır. Baba. Kişilərin əncur yerində çi var deyə ara çəkirdi. Elə gözüm şahididir, bizim bir qohumumuz puşdu. Ağa həmişə onu dəyərdi, bir əsu vardı. Nəsə oğlan evladı yox idi. Ağaya mənim yanında dedi ki, oğlum olsa sənə nəzir verəcəm qurban gətirəcəm. Gətirmədi. Həmin uşaq indiyə qədər məsələn danışa bilmir. Laldır. Lal həm də çardır. Bu ağanın öz dilinə eşitdiyim sözdür. Həmin uşaq indiyə qədər hələ danışa bilmir. Ağa deyərdi on mənə nəzir boyun aldı, vermədi. Ona görə də Allah möcüzəsini göstərdi. Bir dəfə Seybətin yolunda bir volqaçı deyib ki, ona bir lağ edib, gülüb. Bəli, maşın gedəndə təkərlər çıxıb çüy çıxı çıxı yolustu. Bunu mən açıq olacam. Bunu heç vaxt şübhəə eləmək olmaz. Allah ona rəhmət eləsin. Çox yaxşı valideyn olub, doqquz qız atası oldu, bir oğul atası. Allah o oğulu ona axırda elə bir sevinc bəxş elədi. Onun qəbri nurla dolsun. O bizim bütün Azərbaycanda o adla tanınırdı. O çox yaxşı insan idi. O yığdığın, aldığın heç vaxt tək yemirdi. 2 dənə konfeti olsaydı, onun birini mənə verəcəkdi yoldan gedə-gedə. Ağah, sizə bir yerə getmək istəndim. Mən kimi şoförə dəvş, məni biz məsələn falan yerə apar, hara sapar? söz deyəmişim var. Get aparan mənim də qayam məni bağışla. Bir az keçib qabadım, məsələn, maşın xarab oldu. Ondan sonra məsələn görüb, yəni ağan yanır, qəlbinə dəydim. Gəlib ağadın üzü xalxıq eləyəndə sox gedib maşın təsəfalə düşüb gedim. Yəni işə gedim. Belə mözdələri çoxalıb. Ağğa şuar bilinirdi. Mən tərəalı da danışdım. Onun öz aləmi, söz aləmi vardı. Dediyi sözlər dildən dilə, əldən elə gəzirdi. Bəzən biri kimdən isə danışanda, "Ağa ona qısaca olaraq tərpət mə" deyərdi. Danışanı və haqqında danışlanı ağa bəsirət gözü ilə görürdü. Tərpətmə, yəni dilinə sahib ol, və ya üstünü açma işbüyüklər anlamında edilən xəbərdarlıqdır.

oğru həmin adamlar sonra pis günə düşürlər. Nənsə ağa danışırdı ki, oğru evlə eləyib, gözləri tutulub, görə bilmirib yolu. Səhərə qədər fırlanıb həyətdə. Fırlanıb əlində də mitəkcə. O, o vaxtın mitəkcə var idi də bu yorğan döşək. Qucaqlanıp nəsiz çıxa bilmir, yol təbi çıxa bilmir. Məsələn o da bir ağanın ağzına eşitdiyim ki, dedi mənim babamın da möcüzəli olur. Babam ağal onda uşaqmış. Ha hə, onun biznə ağa danışardı. xanlar. Səsadı ağanın xeyr dostunu alardılar. Allah məhəmməd gəl, Allah işdə. Allah törenəmir. Toyda, bayramda ağanın gəlişi sözü şən ovqat yaradar. İnsanlara sevinç bəxş edərdi siz bilirdiniz ağa xəstədir çəkəl beyindədir özü yaşla keçir məsələn onu əməliyyat elətmək olmaz Onlar amma cəmiyyət hələ bir söz gəlir dediyi hələ bir dediyi bunu bakıya aparın bunu zad aparın Məndə dedim ki, aparmasam sonra deyirlər, aparmadı belənsi oldu. O vəziyyətdə onu götürdü biz apartı Bakıya. Orada da o vəziyyətdə də elə ağaz gülüşündən qalmırdı. O vəziyyətdə də başa düşülmürdü danışıqda. Bir də məni buraxırdılar. Deyəndə Neftiyəndəcə animasiya otağında yatırdı. Bir də məni buraxırdılar yanında. Orada da qızlar gəlirdi, sistem qoşanda, zal qoşanda onlar da zəravət edirdi. Qız dedi, nədir? Derəm, sizindən zəravət edir. Dedim, "Kaç bunu siz?" Yaxşı, sağlığını görürdüz bu yani da, yox, saxı saxı. ağa. Yəni onlar tanımadı. Orda da, yox, orada tanıyıdılar ağa onu. Onun yanında çox həkimlər gəlirdi. Həmmə gəlirdi ağa, orada ziyarətinə gəlirdilər. B Ağab, özü ola -ola. Ağa özü xəstə ola-ola, ağa cəbadə şəfa verirdi. Həcə cəbadə şəfa verirdi. Məsəl bir dəfə bizim gözümüzün qabağında baza deyirüldə, pəncəriyə bacaq vurur, dəmirl vurur, oradan tükləş çıxır də, peçən kürşəyi çıxır. İndi peç məhsul mədəyəy də yayda Yay düşək söklük onun yeri qalır. O dəmirdir qalır. Orda pəncərədəş. Ordan qaranquş girdi içəri, ağalı yatdığı, qaranquş dövrə vurdu. Adəsən quş içəri yerəndə özün o divara vurur. Bu divara vurub çıxmaq istəyəndə çıxa bilmir. Dövrə vurdu, ordan yerə necə gəlmişdi çıxdı. Ondan sonra qaranquş özünüz bilirsiniz bizlərdə seyil quş deyillər qaranquşlar qaranquş yaxşı mənaladadır. Yaxşı məna. Qarışın libasını sökmə olmaz. Qaranquş harda yıbal bağladı ona əl vurmaq olmaz və belə vur öldürmək olmaz qarışı. Amma o gedəndən sonra mənim nə, ana nənədirəm də mən buna. Nənə, hə, mən hə əvvəldən buna nənə demişəm. Nənəm dedi ki, bu iki məna da ola bilər. Ya ağa gedəcək, ağa aparacaq, ya ağa duracaq. Onun sonra gətirdiyəm. Gətirdiyəm. Ağam burada yana. O vəziyyətdə 1 il yaşadı. Siz axırda bəyəkləri kadrlarda gördünüz. Ağam necə arıqlandı, damarza atdı. O vəziyyətdə axırıncı oldu işləri idarə etmə. Bu da Həkim bədilidir. Bu həkimlər məni başa düşmür. Sən onda olsan, bax da bu tərəfdə beynini çıxar eləmir. Bunu biz yaxşıdır, əməliyyat da eləxtə bilməli. Ondan sonra elə sonra da deyir, burada bunu saxlamaqdan çox evdə yaşayır dəvətən elə sistem altında gətirdiy evə. Va, Burada da və evdə və də bu qadınları bilirsən də hələ bir halaq sistem, bunu əziyyət verirsən də bilirsiniz. Sistemdən çıxardan sonra adı tapışdırıldı. 16 iyul 2002 il. Əsad ağanın ölüm xəbəri bütün Azərbaycanı sarçıtmışdı. Va rəhmətə gedəndə Demə, saat hadisə 6 olardı da. Axşam 6-dır. Hətta ya, həmin yay ayı, iyul ayıdır. İyul olalsə, Rəhmet edəndə belə əlvanın dördə də az qalır. O dövrdə o qədər istiydi, çox dəhşət istiydi. Ağanın cənələcəsi Qalxanda yağış da yağdı o dövrdə. Bu yağış balada yağışla dalızladı, elə bizən yağışla göz yaşları kimi biz məna verək bunu. Oğlum müraciət elə gətdi, biz çata bilmədik. Əllərlə getdi. Burdan Qabradanlığa kimi adam var idi. Ağanın məhəllə səhərə gəlsəydi görünə qədə aldab olardı. Alimlər, möminlər, ziyanlar ağayla vidalaşırdılar. Hüzuruna ölkəmizin ayrı-ayrı güşələrindən dəstə-dəstə adamlar gəlirdilər. Üləmalar, qazilər, bölgənin ən mötəbər ruhaniyyəti, axundlar Elm xadimləri, millət vəkilləri, yüksək rütbəli dövlət məmurları, jurnalistlər və minlərlə sadə insanlar Seysadığa ağalarına başsağlığı vermək üçün bu ocağa yığıldılar. Əslində belə bir hadisə oldu toyuymiş orada. Həmin videocuma da. Ha, qız toyuymiş orada. Ordan belə bir hadisə olub, dəvək kervanı göyünlə gedir. Dəvək kervanının qabığında ağanın şəkli. Onlar bunu görüblər. Mənə danışıblar, gedəsən də bax, kasetə də alay baxar görə nə məsələdir bu. Getdirə bilməkəndən. Mən özüm şəxsən getdim o toy olan yerə. Orda cəmiyyət həqiqətən də o görənlər gəlib danışırdılar. Kasetlə bizə verdilər. Kasetdə danışdırıldı, video çəkəndir. Mən çağırdılar, mən elə bildim çöldə uşaqları özlərin çəksinməsə, gec girdim mən. Mən arxadan çəkdim, arxadan da elə bilsən qaranlıq bir şey görsənirdı orada. Və qabağın çəkə bilməyib. Ha, ondan sonra deyir, səhər başa düşdü ki, bir dincə Ağar Əhmədə gedib. Həmin vaxtda masalda 7 gün təy olmadı. 7 gün ağanın yetişməsi bütün masalı gözlədir toylanma. İndi ağanın il görümündə toyza da gələ bilə görsələr. inin hörməti, izzeti olan hər bir şəxsin o ürəyində özünə yer eləmişdir. Bu günləri onun məqbrəsinin önündə biz baş ayıbı. Hansı bir məsələ budur? İmamiyyət və Azərbaycan ərazisində yaşayan hər hansı bir vətəndaş Nəsadığa ağanı gözəl tanıyır. Onun cəddinə inanır və bundan sonra da Nəsadıq ağa özü dünyada həyatda olmasa da, onun ruhu həmişə bizimlədir. Onun ocağı öz ruhu olan ozağa ailəsi yaşayan evi biz bizim üçün biz bütün azərbaycanlılar üçün bütün məsaləm onlar üçün ən müqəddəs bir ocağa çevriləcək. Mən buna inanıram. Həmişə rəhmətli atam bizə tapşırardı ki, Seyid adlı kişinin hörmətini saxlayın və qorumağa çalışın. Çünki bu Seyid çox gözəl insan, qayğıkeş ata, xeyriyətçi idi. Öz sözüylə qorxmaz mərd mürdanı deyən idi. Zamanamızın Bəhrüddin Əndəsi idi. Yəni o öz sözlərilə cəmiat çərçivəsində həmişə öz xeyriyyətini və sözün açıq tənqidi şəkildə rəhbər vəzifələrdən istədik imkanlı başqa yüksək ritoradamlara qorxmazdı. Heç vaxt haqqın arxası verməyən, pula, dünya mallarına aldanan şeyh deyirdi. Çünki o ağ nəfsəyidi. Şeyx sadığının ocağı məsalı aharlı sübük ziyarətgah və şəfa mənbəyi idi. Ağa haqqında çox söz demək olar. Ağa elə bir şəxsiyyətdir ki, ağanın haqqında zaman elə bir söz yetirməyəm mən onu deyəm. Ağanın ruhu qarşısında mən baş əyirəm. Ağa əbədi bizim qəlbimizdə yaşayacaq. Ağa böy var dövlətimiz oldu, var dövlətimiz də olacaq. Allah ağanın qərinə-yəni rəhmət eləsin. Babası dünyasını dəyişəndən sonra Bu ocağa ziyarətə gələnlər nəzərlərini ona verirlər. Kiçik Seyid sadığın məhsubu bağışları, babasının bağışlarını oxayır. Tanrı həmişə adını gözə çıxarsın. Abağardəsə bir həftədir rəhmətə gedir. Mən evdəyəm, birdən maşın girdi həyətə. Onda düşdü maşına, onları qarşıladım, evə dəvət elədim. Dedi biz Seyid sadığı istədik. Mən qaldım, baxdım onun səbəbinə. <Sessizlik> Dedim siz bilmirsiz. Dedi nəyi? Dedim Allahın rəhmətini. Dedi bilirik. Biz balaca şey səhsdəsiz. Hə. Cəldən ağanı ziyarət elədilər. axında seyyidlərə burdan yaranmış və ya nur adamları deyirlər. Nur kimi gəldi. Nur kimi də dünyadan getdi Seyyid Sadıq Han. Məzarı Busadı El qəbristanlığında. Müqəddəs xatirəsi isə Əhləbeyt aşiqləri olan imanlı, cəddindən həmişə mədət uman insanların qəlbində hətta elə gün olmur ki, mən buraya ziyarətə gəlməyim. Gəlirəm ağanın ruhuna fatix oxuyuram, duveləyirəm, ağadan arzularımı istəyirəm. Həm arzularım da yerinə yetir. Elə bil mən ağ ilə nəfəs alıram. Hər gün məktəbinə mən bu səhər-sərə gəlib buran süpürməliyəm, duveləməliyəm, fatiə verməliyəm və məktəbə getməliyəm. Aha, elə bilirəm ki, elə indi də ağa məndən bir yerdədir. Hara maşınla çıxıram gəzməyə, hara gedirəm elə ağanı elə bil görürəm, ağanın səsini eşidirəm. Hələlik bu qədər, mehriban tamaşaçılar. Bizi izləməyi unutmayın. Sizin tərəfdə evinizin çağrılmayan qonağı olacaq. Sizin də rastınızda qeyri-adi, paranormal hadisə gəlibsə, bizə müraciət etməyi unutmayın. shall have deliverance